Kürdəmirdə dəmir yolundan keçmək istəyən piyadanı qatar vurub. Hadisə rayonun Sığırlı kəndində qeydə alınıb. Belə ki, kənd sakini 44 yaşlı Azər Afinoğlu Babaşov dəmir yolundan keçmək istəyərkən onu qatar vurub. Ağır xəsarət alan yaralı dərhal Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Yaralının vəziyyəti ağır olduğundan həkim nəzarətinə götürülüb. Faktla bağlı araşdırma aparılır.